Ağstafa rayon icra hakimiyyətinin həbsdə olan sabiq icra başçısı Nizaməddin Quliyevin oğlu Ramal Quliyev prokurorluq orqanlarında yeni təyinat alıb. Baş prokurorluğun mətbuat xidmətindən reportun sorğusuna cavab olaraq bildirilib ki, baş prokuror Kamran Əliyevin müvafiq əmri ilə sərəncamda olan Ramal Quliyev Quba rayon prokurorunun köməkçisi təyin edilib. Hatırladaq ki, Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Ağstafa rayon icra hakimiyyətinin binasında əməliyyat keçirib və Quliyev həbs edilib. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Prezident İlham Əliyev Quliyevin Ağstafa rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Daha sonra baş prokuror Kamran Əliyevin müvafiq əmrinə əsasən Quliyev baş prokurorluğun korrupsiyaya qarşı mübarizə baş idarəsinin müstəntiqi vəzifəsindən azad olunmuşdu. Qeyd edək ki, təyinatla bağlı ilk xəbəri Unikal.org saytı yayıb.